Təhsil sahəsinə dövlət səviyyəsində göstərilən diqqət və qayğı gələcək nəsillərin formalaşmasında mühüm rol oynayır. Bugün təhsil müəssisələrimizdə əldə olunan nəticələr müəllimlərin fədakar əməyi və şagirdlərin səylərinin bəhrəsidir. Xətai rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Beynəlxalq Müəllimlər Gününə həsr olunan tədbirdə bu barədə danışılıb. Qeyd olunub ki, Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində təhsil sisteminin müasir dövrün qlobal çağırışlarına uyğun şəkildə qurulması istiqamətində bütün zəruri addımlar atılır. Gənc nəslə hər zaman xüsusi diqqət göstərilir. Onların ölkənin ictimai, siyasi, sosial-iqtisadi həyatında fəal iştirakı üçün geniş imkanlar yaradılır. Hər bir ölkənin bugünü və gələcəyi təhsillə bilavasitə bağlıdır, deyən Prezident İlham Əliyev təhsili ümumi inkişafın əsas istiqaməti kimi müəyyənləşdirib. Sonda təhsil sayəsində uğur qazanan şəxslər rayon İcra Hakimiyyətinin fəxri fərmanı və hədiyyələri ilə təltif olunub. Tədbir bədii hissi ilə davam etdirilib.